Türkiye'nin ülkemizdeki səfiri Cahit Bağçı da Azerbaycanla Türkiye arasında diplomatik əlaqələrin qurulmasının 30 ili ilə bağlı sosial şəbəkədəki hesabında paylaşım edib. Paylaşımda deyilir. Türkiye Cumhuriyeti'nin qardaş Azerbaycanla münasibətlərinin təməli, Cumhuriyetimizin qurucusu Atatürk'ün Azerbaycanın sevinci sevincimiz, kədəri kədərimizdir sözləriylə ümumili lider Heydər Əliyevin tək millət, iki dövlətimiz sözlərinin birləşməsidir. Diplomat bildirib. Türkiyəli diplomat qeyd edib ki, bu anlayışı əlaqələri strateji səviyyədən müttəfiqlik səviyyəsinə qaldıran Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla Azərbaycan Prezidenti İlham Əliyevin imza attıqları Şuşa bəyannaməsi daha da qüvvətləndirib. Türkiyənin Azərbaycanla diplomatik əlaqələrinin 30-cu il dönümü qutlu, qardaşlığımız daim olsun deyə Cahit Bağçı vurğulayıb.